Bugün sizlərə Alman biotexnologiyası ilə hazırlanmış və oturaq həyat tərzi keçirən insanların əvəz edilməz seçimi olan, bir sözlə 365 sinir nöqtəsini aktivləşdirən, Azərbaycanda analoqu olmayan möhtəşəm Getz aparatı haqqında məlumat verəcəm. Zəhmət olmasa yaxından çəkin dostlar. Hal-hazırda adi sudur və aparatdır. Aparatın işləmə funksiyasını sizə göstərəcəm. Yüngül rejimdə, zəhmət olmasa yaxından çəkin. Bu aparatın yüngül rejimidir. Yəqin ki fikir verirsiniz. Bu da aparatın ağır rejimidir. Suya diqqət yetirin dostlar. Əziz dostlar, bu aparatın üzərində nə az, nə çox, cəmi 15 dəqiqə dayanmaq 5 kilometr qaçışı əvəz edir. Akupunktura, fizioterapiya və vibromasaj xüsusiyyətləri vardır və buna görə də bu aparat Ginnesin rekordlar kitabına düşüb. Əlavə olaraq da bu aparat ürək-damar problemlərində, diz, oynaq, əzələ ağrılarında, sinir problemlərində, həzm xəstəliklərində, qaraciyər piylənməsi, prostat vəzi problemi, yorğunluq, halsızlıq, baş ağrılarında əvəzedilməz bir cihazdır. Aparat sırf 11 xəstəliyin kompleks müalicəsində və profilaktikasında əvəzedilməz seçimdir. Yalnız və yalnız bizdədir. Əldə etmək üçün səhifənin bio hissəsindəki nömrə